Həkimlər koronavirusu bu xəstəlikdən sağalan insanların qanı ilə müalicə etmək istəyirlər. Milli Az New York Post'a istinadla xəbər verir ki, həkimlər koronavirusun çarəsinin, sualının, cavabının bu virustan sağalan insanların qanında olduğunu düşünürlər. Johns Hopkins Universitetinin tədqiqatçıları yaxşılaşan serum metodundan istifadə edərək koronavirusa qalib gəlmək istəyirlər. MBS News yazır ki, molekulyar mikrobiologiya və immunologiya şöbəsinin rəhbəri Dr. Artura Kasadevval bu metodun ABŞ-da son 10 ildə istifadə olunmadığını söyləyib. Onun dediyinə görə, illər əvvəl pandemiyaya çevrilən İspan qripi zamanı bu metoddan istifadə edilib. Onun dediyinə görə, xəstəliyə qarşı vaksin tapılana qədər bu metoddan istifadə eləmək məqsədə uyğun olar.